asfaltın demək olar ki altı qurtarmaq üzrədir. Alt hissəsi işlənir, hazırlanır. Sabahdan başlanacaq asfalt örtüyünə. Mehdiabad qəsəbəsi İstiqlaliyyət küçəsi. İdman zalımıza gedən küçə. Təşəkkür edirik. Sənab prezidentimizə təşəkkür edirik. Avtomobil yollar idarəsinin rəhbəri Salih Məmmədova, Kamran müəllimə təşəkkür edirik. Yol idarəsinin bütün işçilərinə təşəkkür edirik. Gözəl işlər gedir. Təşəkkürlər. Yol idarəsinin işçilərinə, başda Salih Məmmədova, Kamran müəllimə sağ olsunlar. Təşəkkür edirik.